Tehrandan Qorqana doğru hərəkətdə olan otobus ikinci Vərsək tunelindən çıxarkən naməlum səbəblərdən yolun kənarındakı beton divara çırpılıb və bir neçə dəfə aşıb. Qəza nəticəsində ikisi az yaşlı uşaq olmaqla ən azı 14 nəfər yerindəcə həlak olub, 24 nəfər ağır bədən xəsarəti alıb. Olayla bağlı jurnalistlərə açıqlama verən Mazandaran Təcili Tibbi Yardım İdarəsinin rəisi Salih Təbəri bildirib ki, Zirab şəhidləri xəstəxanasına çatdırılan yaralılardan 9-u qadın, 15-i isə kişidir. Otobus sürücüsü yaralılar arasındadır və qəzanın səbəbləri araşdırılır.